Bəzən mavi yanacaq fəlakətlərə də səbəb olur. Məsələn, Tovuzda elə bu ay ard-arda qaz partlayışı ilə bağlı 3 hadisə qeydə alınıb. Səbəb sakinlərin yoxsa aidiyyatı qurumların səhlənkarlığı? Deməkdaşımız Cümşüd Bayramlı bu suala cavab axtarıb. Son bir ayda Tovuzda qaz sızmasından 3 ev partladı. Nəticədə 4 nəfər xəsarət aldı. Bundan əlavə mavi qazın verilməsində müəyyən fasilələr yaranır. Gün ərzində nəql olunan mavi yanacaq gecə saatlarına zəifləyir ya da sönür. Sonradan təkrar yanır. Bu da öz növbəsində təhlükəni qaçılmaz edir. Son iki partlayışda isə ümumilikdə 3 nəfər ciddi xəsarət alıb. Evlər yararsız hala düşüb. İşi kanalizasiyanın boynuna tezdilər. Haqqı subut da qazıldı. Görüldü ki, turba yer altı ana xat çürüyürdü. Onlara deyiləndə gəlib qazıblar. Rezinlə bağlayıblar belə, belini də rezinləyiblər. Haqqı subut onu da ekspertiz apardı. Tovuz Qaz İstismar İdarəsinin baş mühəndisi Sahib Əskərov da qazalı boruların olmasını təsdiq etdi. Mühəndis deyir ki, hazırda belə borular növbəli şəkildə dəyişdirilir. Harada korroziya olub, harada istismara yararsız o boruları dəyişirik. Biri var qaz istismar sahəsinin balasında olan boru xətləri, biri də var vətəndaşların öz vəsaiti hesabına alınmış boru xətləri. O ev daxili boru xətlərini vətəndaşlar özləri cavab deyir və onları özləri alıb təmir edib dəyişdirməlidir. Yəni. Qurumun rəsmisi sakinlərdən xahiş edir ki, sızma və ya digər bu kimi hallarla bağlı idarəni vaxtında məlumatlandırsınlar. Müsahibin gecə saatlarında qaz təzyiqinin aşağı düşməsinə də aydınlıq gətirdi. Qazın keçməsi halları qətiyyən yol verilməzdir, çalışırıq olmasın. Saat 11-dən sonra biz qazın sərfiyyatında təzyiqdə biraz azalma veririk bəli. Təzyiq normada saxlanılır, rejimlərə uyğun saxlanılır və səhər saat 7-də biz təzyiqdə artım veririk əhalinin qalmağına ələ qədər. Bu bizim sizə çəkib göstərə bildiklərimiz idi. Hər halda söz gedən qurumun problemi necə aradan qaldırmağı şaxtalı qış günlərində bilinəcək. Cümşüd Bayramlı, Eşqin Vəliyev, Tovuz.